Salam değerli dostlar, hər vaxt seyir olsun. Değerli dostlar, deməli bugünləri bir yarım saat bundan qabaq. Bizim burada bu iş yerinin qabağına bizi topladılar orada. Orada polislər geldi. Polislər dedilər ki, bəs evdən bayıra çıxmayın. Xəstəlik var, koronavirusdur və s. ilaxır. Ayrıca bizim o iş yerindən də bizə dedilər ki, yəni xəstənin əlinə qədər evdən bayıra çıxmayın. İndi mən o bizə o sözü deyən insanlardır. Məsələn, bizim o iş yeridir. Burada bu biz baxırıq Xəzər rayon mənzil kasın kommunal təsərrüfatı birliyinə. Özüm də burada Zərə bələdiyyəsində işləyirəm. Mən indi orada o bələdiyyənin sədridir. Sonra kənd səvətidir. Bunlara təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Ora gələn polislər var idi. Onlara da çox sağ ol deyirəm. Sağ olsunlar. Yəni bizi düşünürlər. Deyirlər ki, evdə oturun, evdən bayıra çıxmayın. Yəni nədir? Xəstəlik var, koronavirus var və s. ilaxır. Onu mən bildim. İndi mən burdan İlham Əliyevə sual verirəm. Ay İlham Əliyev. Sən bu millətə nə verirsən ki, hələ üstəlik də bir o polisləri də oradan göndərirsən ki, ged cəmaatı deyən otursun evdə, heç kəs evdən bayıra çıxmasın İlham Əliyev. Sən bu millətə nə verirsən, ha İlham Əliyev? Ha? İlham Əliyev, bax bu günləri mənə verən o tapşırıq ki var, ha ki, yəni evdən bayıra çıxma, ha. Mən buna bu günləri əməl edə bilərəm, ha? Əməl edə bilərəm İlham Əliyev. Mən bu günləri evdə otura bilərəmmi İlham Əliyev, ha? Xeyr. Otura bilmərəm, mümkün deyil. İlham Əliyev. Qızım bura bax. Bax bu uşaqları görsən İlham Əliyev. Görsən bu uşaqları, ha? Bax bu uşaqlara sən uşaq pulu versən İlham Əliyev. Verirsən uşaq pulu sən. Əgər sən onlara uşaq pulu verirsənsə, əgər onlara sən pulsuz təhsil verirsənsə, səhiyyə verirsənsə, necə deyim, onların dövlət tərəfindən hər hansı bir qayğıları varsa, bəli, mən bu günləri razıyam, oturum evdə, çıxmayım evdən bayıra. Ki, yəni bayırda koronavirus var. Var İlham Əliyev, ha? Yoxdur axı. Yoxdur da İlham Əliyev. Sən, bəlkə sən o, necə deyim, o koronavirusla bağlı açdığın o fond ki, bura yaratdığın o fond, ha? Həmin o fonddan sən bu millətə nəsə pul paylamsın İlham Əliyev, ha? Bəlkə nəsə bir yardım paylamsan ki, ay millət, bu bir müddət ərzində oturun evdə, evdən bayıra çıxmayın, ha? İlham Əliyev, bax bu günləri 27 Mart 2020-ci il tarixində, bax mən indi birazdan bayıra çıxmalıyam. Məcburam, mən nə olur olsun, mən bayıra çıxmalıyam, bildi? Mən getməliyəm bayırdan İlham Əliyev. Baba, gördüyüm bu kardon var, İlham Əliyev. Baba, mən bunu yığmalıyam, bildin? Yığmalıyam. Sonra o kardonu gətirib İlham Əliyev. Mən evdə onu, baba, bunu görsən mi İlham Əliyev? Baba, bax, görsən. Belə yaxşı görünür də, bax. Bax, mən bunu bu hala gətirməliyəm, bu kardonu gətirib. Kəsməliyəm, doğramalıyəm, bu vəzidi gətirməliyəm İlham Əliyev. Sonra onu aparıb satıb, pul eləyib İlham Əliyev. Bax, gördüyüm, baba, bu səndən bu uşaq pulu ala bilməyən bu uşaqlar ki var, ha. Bax, bunlara mən çörək almalıyam, yemək almalıyam İlham Əliyev. Bax, bu yerlənən uşağı görsən İlham Əliyev. Bunu hələ mən dərmanı ala bilmirəm İlham Əliyev. Hələ ki dərmanı qalır. İndi bilim, görəm indi onu nə tər edirəm. Həkimə aparmalıyam, həkimə aparmağa pul lazımdır. Ha. Nə tər edirəm İlham Əliyev, ha? Sən də bir tərəfdən çıxıb deyirsən ki, sən evdə otur günahı. Bir İlham Əliyev, nə deyim, vallahi, mən sənə söz tapmıram, nə deməyi? Yəni sənin, inan ki sənin yaşamağa haqqın yoxdur. Sənin yer üzündə gəzməyə, bu yer üzündə sənin ayaq basmağa sənin haqqın yoxdur İlham Əliyev. Yəni sən hansı yüzündə sən o polislər deyən, bilmə o dövlət idarələrdə onlara deyirsən ki, ya get cəmatını, yəni evdə otursunlar, evdən bayıra çıxmasınlar. Sən bunu hansı yüzündə deyirsən İlham Əliyev? Ha? Hansı yüzündə deyirsən də? Ha? Mən bayıra çıxmalıyam İlham Əliyev, sən niyə başa düşmürsən? Baba, plasması görsən İlham Əliyev, plasması. Amma mən gedim indi bayırda bundan yığmalıyam, ay İlham Əliyev, gətirməliyəm ki, bunu yenə satın bu zəhərimarı bildin. Mən bu, baba, səndən uşaq pulu ala bilməyən. Bax, bu uşaqlara mən çörək pulu eləyəm. Bildin? Və yaxud da İlham Əliyev, baba, gördüyün, baba, bu salafanı. Mən bunu İlham Əliyev sənə, daha neçə dəvə göstərməliyəm bunları mən sənə, ha? Neçə dəvə göstərməliyəm? İlham Əliyev, ola bilər ki, mənim sənə bu göstərdiklərim var, ha? Sən bunlardan ola bilər ki, bezərsən. Ola bilər. Amma mən bezməyəcəm. Mən bezməyəcəm İlham Əliyev. Axıra kimi, ha? Ya sən gəlin məni vurub öldürəcəksən İlham Əliyev. Ya da ki, mənim bu tələblərimi sən yerinə yetirməlisən.
Yerine yetirməlisi İlham Əliyev. Sənin o koronavirusuna pardon, mübarizə nədən ibarət olduğunu bundan qabaqki video çıxışında mən göstərmişəm, bildiyin? Sən hələ o virus mübarizədən qabaq İlham Əliyev. Sən get birinci bu elə bu Zira kəndindən başla. Bütün ölkəni o başına qədər. O ifunatı verən o zibilxanlar var İlham Əliyev. Sən gedər birinci o zibilxanları təmizlə. O qəsəbələrdə, o küçələrdə, o yolu axan o, bu kanalizasiya suları da, çirkab suları da İlham Əliyev. Onları təmizlə İlham Əliyev, bildiyin? Ondan sonra İlham Əliyev o azdan çoxdan işləyən o müəssisə olsun, zavod olsun, nə olsun, onların o havaya buraxdığı o zəhərdir, o çirkdir. Nə bilmək, bunları İlham Əliyev sən təmizlə. Ondan sonra sən İlham Əliyev gəl bu koronavirusa sən mübarizə apararsan. Ondan sonra sən gəl mübarizə apararsan. Bildiyin? Ayrıca olaraq İlham Əliyev, sən koronavirusu bizim üçün təhlükə sayırsan da, hə? Yox, sən bizi təhlükə saymırsan onu. Sən İlham Əliyev, sən əvvəlcə, ilk öncə bu millətə iş yeri yarad, bu millətə İlham Əliyev sosial rifahını yüksəlt, bildin? Onlara yüksək maaş ver, bildin mi? Ondan sonra sən gəlib koronavirusdan mübarizə apararsan, bildin? Bu günləri insanlar İlham Əliyev işsizlikdən, əsəbdən yəni ölüb gedir, bildin? Problemin içində ölüb gedir. Bunları da sən eləmirsən. Sən yəni məqsəd yönlü şəkildə sən bunları eləyirsən İlham Əliyev. Sən idarə olunan ermənilər, kürdlər. Bax siz bunu qəsdən, bax bunu məqsəd yönlü şəkildə eləyirsiniz. İndi gəlin nağıl danışsın ki biz güya koronavirusla mübarizə aparırıq. Sən hələ əvvəlcə koronavirusla mübarizə aparmamışdan qabaq İlham Əliyev o aparıb şərriyib həbsxanaya atdığını Samir Babayev var. Müsəlman Birliyi hərəkatının üzvü. Sən hələ birinci onu azad elə İlham Əliyev azad elə. Sonra gəlib mübarizə aparırsan koronavirusla. Bildin? Sən o şərliyib həbsə atdığın Anar Məlikov var ha. Onu azad elə İlham Əliyev. Sonra nə deyə baxarıq. Yəni sonra gedib bu koronavirusla mübarizə apararsan. Eləcə Tofiq Yağqulu olsun. Sən İlham Əliyev koronavirusla nə mübarizə aparırsan? Hansı mübarizəni aparırsan ha? Hansı mübarizəni? Ha? Bir şey ki sən bir Azərbaycanlı şərriysən, onu cimləsən, narkotik atsan, nə bilim, silah atsan, onu sən ən azı bir 10 il ömrünü əlindən alırsan, atırsan onu həbsxanaya. Üstəlik də bu azmış kimi, həbsxanaya atdığın o insanı, Azərbaycanlı İlham Əliyev, aparıb orada sən bir şey ki, onu salasan, o hər hansısa bir yolxucu xəstəliyin daşıyıcısı olan bir xəstənin yanında ki, onu orada da, belə deyək, onu da o xəstəliyə yoluxdurub, onu da orada məhv edirsən İlham Əliyev. Deyən bir dəqiqə. Onu orada xəstəyə orada sən yol oturursan İlham Əliyev. Yəni şərif həbsə atdığın insanı orada xəstə bir insanı yanına salıb sən onu hər hansı xəstəliyə sən onu yol oturursan İlham Əliyev. Səndən koronavirusla mübarizə aparan olar İlham Əliyev, ha? Sən hələ birinci o əməlvi, necə deyim, o xasiyyəti yığışdır. Yəni insanları şərrəməyi sən yığışdır İlham Əliyev. Birinci növbədə. Sonra dediyim kimi şərrədin insanlara həbsxanada işgəncə verməyi yığışdır İlham Əliyev. Şərrədiyin insanlara İlham Əliyev həbsxanada onları aparıb hər hansı bir xəstə insanın yanına salmağı onu yığışdırır və ya onlara hər hansı bir belə deyək də onların yanına hər hansı bir xəstə insanı gətirib soxub onlara hər hansı bir xəstəri yoluxdurmaqdan İlham Əliyev əl çək. Ondan sonra gəlib sən bu koronavirusa mübarizə aparasın İlham Əliyev. Bildin? Başa düşdün? Sən şərriyib həbsxanaları doldurduğun insanlar ki var ha İlham Əliyev. Sən onları İlham Əliyev azad elə. Həbsxanalara seyrət. Biyaqlar polis mənə deyir ki, 10 nəfər bir yerdə deyə dayanmayayım. Biz orada işçiləri yığmışdılar. Deyirlər ki, nəsə də təlimat verirlər bizə. Polislər də bizə deyir ki, 10 nəfər bir yerdə dayanmayayım. 10 nəfər. İlham Əliyev həbsxanada, şərif həbsxanalarda olduğunu insanlar var. Ha. O insanların sayının yanında bu polisin məbura dediyi o 10 nəfər var. O heç nədir? Başa düşdün? O heç nədir? Sən elə birinci o həbsxanalara boşaldı İlham Əliyev. Demirsiniz, yəni çox olan yerdə, sıxlıq olan yerdə xəstəlik orada daha çox olur. Sənə birinci o həbsxanalara sən boşaldı. Həbsxanada insanlar azad elə. Hələ birinci ondan başlayır İlham Əliyev. Gedib o həbs müddətinin bitməsinə bir 2-3 ay qalmış buraxırsan, onları buraxmaqla cəmaatın gözünü külfürmə. Söz yox, azadlıq onların da haqqıdır. Onlar da çıxmalı azadlığa. Məsələ onda da öyle. Amma sən bütövlükdə dustaqların hamısını sən azad eləməlisən. Bildin? Sən elə birinci bunları elə, sonra keçəsən koronavirusla mübarizəyə. Bildin? Mən sənə bir daha deyirəm, İlham Əliyev. Sənin özün, şəxsən mənim üçün, bu millət üçün İlham Əliyev, koronavirusdan daha təhlükəlisən. Daha təhlükəlisən, isə.
Bildin? Koronavirüsü bak indim. Bak burada açık hayatdır daha. Gel mən tutmayız ha, tutsun da. Gəlin mən, yani sənin məni şərri tutmağındansa İlham Əliyev, koronavirüsün gəlin məni tutması mənim üçün daha xoşdur. Bildin? O mənim üçün daha xoşdur. Koronavirüs gəlin məni tutur. Düzdür. Məni tutur. Konkret olaraq deyir ki, mən bir bəlayam. Gəlmişəm sənin canıva. Sənin canıva düşüb, səni xəstəliyə salıb, səni necə deyim də, halsızlaşdırıb, səni... Sənin həyatına son qoyub, səni bu dünyadan köçürəcəm. Yəni gəlir bunu açıq şəkildə deyir. Əməli ilə sözü düz gəlir. Açıq şəkildə. Amma sən nə edirsən İlham Əliyev? Sən nə edirsən də, hə? Sənin əməli ilə sözün düz gəlir? Yox. Koronavirus hesab və sadə olaraq gəlir, tutur, aparır adamı. Amma sən gəlib İlham Əliyev, şərriyib aparsan adamı. Burada düşünün. Sən gəlib şərriyib aparsan İlham Əliyev. Sən gəlib cəmaatı cibinə narkoz qatıb, sən onu şərriysən, atırsan içəri. Cəmaatı cibinə silah atırsan, onu şərriysən, atırsan içəri. Bildin? İndi sən özün bir hesabla gör, bir düşün görək. Sən daha təhlükəlisən, yoxsa koronavirus? Ha? Bir sualıma bir cavab verdi İlham Əliyev sən mənim. Sənə mən bir daha sual verirəm də İlham Əliyev. Bax. Qızım, düz otur. Bax İlham Əliyev. Bax. Gəl buraya, gəl atan yanına. Bax bu uşağı görsən İlham Əliyev. Bax sən bu uşağa nə verirsən ki İlham Əliyev? Sən hələ gəlib necə deyim, utanmadan, qızarmadan gəlib deyirsən ki, polisi göndərsək ki, getdiyinə ki evdə otursun, bayıra çıxmasın, ha? Mən bilirəm, niyə əslində sən bu deməklərin elə belə yalanla gözdən pərdə açmaq üçündür. Ha. Elə belə də yəni boş-boş danışırsınız da. Yəni söhbət burada polisdən getmir ha İlham Əliyev. Bildin? O polis nəfəri ki var ha, bu günlər yaxınlaşır mənə o söz dedi ha. Yəni mənim ondan birinci ilim yoxdur. Əksinə mən ona çox sağ ol deyirəm. Sağ olsun. Yəni gəldi sən bir şəkildə mənə orada heç demədi. Özləri də məni tanıyırlar İlham Əliyev. Dedi ki evdən bayıra çıxmayın, sağlamımızı qoruyaq, ailəmizi, uşağımızı qoruyaq və s. ilaxır. Normal gəldi sözün dedi, çıxdı getdi İlham Əliyev. Bəli. Bildin? Və buradan bir dənə də haşiyə çıxım İlham Əliyev. Bax o polislər məni tanıyırlar da. Gəldi ora. Bax heç nə demədi mənə. Dedi ki evdə oturun, evdən bayıra çıxmayın. Koronavirusla bağlı, yəni təhlükə var, xəstəliyə yoluxa bilərsiniz və s. ilaxır. Yəni mənə heç nə demədi. Mən burada yəni nə edim istəyirəm İlham Əliyev? Mən bir belə vaxtı mən çıxışlar eləyirəm də. Düzdür. Yəni işin əslində o polis məni tutub aparmalı idi. Necə ki bundan qabaq keçən bu vaxt götürüb apardılar ha məni. Eləncə götürüb aparmalı idi. Amma aparmadı o polis məni. Bundan qabaq da neçə vaxt ilə həmin o polislə bax yanına o izi keçirlər, bu izi keçirlər İlham Əliyev. Mənə bir güldən ağır bir dənə söz demirlər İlham Əliyev. Demirlər. Və bu da onu göstərir ki İlham Əliyev. O polislərin heç bir günahı yoxdur. Burada günahkar birbaşa sənsən. İlham Əliyev, bu da o deməkdir ki, İlham Əliyev, əgər onlara sifariş gəlsə, onlara əmr gəlsə, İlham Əliyev, onlar məni tutacaqlar. Burada şükür. O deməkdir. Yəni, bütün bu işlərin başında İlham Əliyev, sən dayanırsan. Səni idarə edənlər ermənilər, kürdlər dayanırlar. Burada şükür. Buradan bir daha, bax, haşiyə çıxıram. Xalqıma bir daha deyirəm ki, məsələn, bax, elə mənim özümdən götürək. Məni qardaş polis götürdü apardı. Hər səhv ki bu baş verəcək, nə vaxtı baş verəcək, gezi tez baş verəcək, gezi tezi var. Ha. Xahiş edirəm sizdən. Heç kəs qardaş polisi qınamasın. Heç kəs polisi necə deyim, tənqid eləməsin, onu nə deyim, onu söyməsin, təhqir eləməsin polisə. Polisə qarşı agresiv olmayın. Bax tam səmimi deyirəm ha, inanın Allaha, and olsun Allaha, birdən eləbəsi yaltaqlanan bilinəm, xeyr ha. Sadəcə olaraq mən yəni nəyi vurğulamaq istəyirəm burada ki, o İlham Əliyev o polislərlə bizim aramızda bir dənə bir belə deyək də bir qəzəb yaradıb, bir kin yaradıb, bir nifrət yaradıb. Başa düşdünüz? O necə ki o vaxt Daşaltı əməliyyatında o iki Azərbaycanlı batalyonuna deyiblər, burdakı deyiblər ki, oradakı ermənidir, oradakı deyiblər, buradakı ermənidir. Onlar bir-birinə qırdırıblar ha. Burada da həmin şeydir. Yəni həmin o nifrətin, o qəzəbin arxasında bax həmin bu İlham Əliyev, onu idarə edən ermənilər kürdlər gizlənirlər. Bugün gəlir polis məni şərri aparır,
Qardaş, mən gedirəm polisə, oyanıb sənə boğaz. Nə bilmi, polisi lənətləyirəm, polisi qınayıram və s. ilaxır. İlham elə də qalır kənarda. Diqqətinizi yayındırmayın, qardaşlar. Yayındırmayın. Sizə yenə deyirəm, bir-birə çıxışan qabanda, amma polis özü bu günləri. Mən onu video görüntüsünə göstərə bilərəm. Asazı göstərmirəm, o polisin özü xətrini göstərə bilərəm. Ha. Yəni, nəyə deyirəm ki, polisin özü deyir ki, qadır, xaiş yerim, oturun evdə, karın evi səbəb və s. ilaxır. Və ona mən sual verdim ki, yaxşı, mən evdə mən necə otururum da, mən evdə, evdən bayraq çıxmasa, mənim uşaqlarım evdə az qalır. İnanın ki, o polis də mənə qayıt dedi ki, deyirdi, vallah, dedi, qardaş, mən səni də başa düşürəm, deyir. İnan ki, deyir, mən də deyir, gündəli ilə bir dənə çörək alçıqı gedirəm evə, deyir. Mən səni də başa düşürəm, deyir. Amma mənim də üzərimə düşən budur ki, mən də sənə deyirəm ki, evdən bayraq çıxmada, deyir. Biz də başa düşürəm, deyir. Həm deyir, ailən üçün, uşağın üçün, elə belə deyir, ha, deyir, həm də bizim xatirimiz üçün, deyir. Bildin? Yəni, heç ki sözünü allatmasın. Bu işin arxasında qarşı İlham Əliyev deyənlər. Tovik Yaqubunu həbs elədi polis, düzdür. Mən sizə bir daha deyirəm. O üzə durandı, nə bilim mi, işverən deyilsiniz, nə deyilsiniz və s. ilaxır. Bunların başını bıraxın geçsin. Başını bıraxın geçsin. Onlar, yenə deyirəm, diqqət, həqiqətdən, hədəfdən özünü yandırmayın. Sizin hədəfiniz İlham Əliyev olsun. Açıq aşkar bəllidir ki, o sifarişi o verir, o göstəriş verir ki, dava gedin həbsini, şərriyin. Mən ona qədər deyirəm ki, bu ölkədə ən böyük üzə duran, ən birinci üzə duran İlham Əliyevin özüdür. Özüdür. İndi nə isə? İndi İlham Əliyev, bax mən sənə yenə deyirəm. İndi bax mən oturmuşam burada evdə, ha. Bax mən indi evdən bayraq necə çıxmayayım, ha? Necə də? Bax İlham Əliyev. Hüsü, Hüsü gəl bura. Gəl atan quzan, atan quzan gəl, atan quzan gəl, atan quzan gəl. Dur burada, dur burada, dur burada Hüsü. Hüsü, Hüsü belə dur, belə tüsün, belə tüsün. Gəl atan quzan da belə tüsün. Belə tüsün, belə tüsün, gəl bura. İlham Əliyev, bax bu uşağı görsən mi? Bax indi mən bu günləri bu uşağa dərman ala bilmirəm. Hələ, dərman hələ faktiki olaraq yoxdur bunu. Üstəlik mən bu uşağı həkimə aparmalıyam. Ki orada həkimə girişli gərək pul verəsəm. Özəl xəstəxanadır. Ha. İndi bax, birinci növbədə hələ mən indi o uşağı xəstəxana veriləsə o puldur. Onu hələ nəzərdə tutmuram. Ha. Hələ onu qoyuram bir kənara. Ona Allahsa dərmandır, onu qoyuram bir kənara İlham Əliyev. Hələ bu uşaq hələ nağdı, hələ yemək yeməlidir İlham Əliyev. Ha? Baba, yaxşı bax İlham Əliyev. Bax görsənmə. Bax bu uşaq hələ nağdı, yemək yeməlidir. Bax bu uşaqlar İlham Əliyev. Bunlar yemək yeməlidir, ha? Mən bunlara yeməyi hardan gətirəm İlham Əliyev? Hardan da? Denən də. Hələ o yeməyi qoyuram bir kənara. İlham Əliyev. Bir dəqiqə gözlə, hələ sənə bir şey göstərəcəm. Dəyərli dostlar, üzr istəyirəm. Deməli. Dəyərli dostlar, bir dəqiqə üzr istəyirəm. Bax. Bax, dəyərli dostlar. İndi orada, bilmirəm, bu göstərdə göstərməyəcək. Bu qazı sayı qazıdır, baxın. Baxın. İndi bir də yaxınlaşıb görün, görsənirmi? Bax, orada, bax, İlham Əliyev. Deməli, burada bu qaz sayı qazında, bu dəqiqə, 20 qəpik pul qalıbdır. 20 qəpik. Ha. Hər gün mən bu sayı qazıya 1 manat, 2 manat pul vururam İlham Əliyev. Bax, indi mən bu günə getməliyəm oradan, nəsə işləməliyəm, işlə yığdığımdan, əldə elədiyim puldan mən yiyib həm də qaz vurmalıyım İlham Əliyev. Ha? Mən nətər eləməliyəm? Ha? Bəlkə sən o ermənilərə verdiyin kimi pulsuz qaz versən. Ha? Bəlkə sən o bizə erməni qədər bir hörmət qoysun İlham Əliyev. Ha? Bəlkə sən o erməniyə verdiyin o pulsuz qazdan bu qazı bizə yəni pulsuz versən İlham Əliyev. Ha? Bəlkə bizə də pulsuz qaz versən sən. Denən də. Ha? Yəni İlham Əliyev. Mən sənə necə izah edeyim ki, sən git özvə Allah da. Sən git özvə Allah İlham Əliyev. Sən özvə kələk gəl. Sən bu milləti bəs deyib, bu milləti nətər deyib, belə geri zəkalı isə biləməz, İlham Əliyev. İlham Əliyev, sən başa düşünən ki, bu millət artıq çörəyi yəni ağzına yiyir, qulağına yemir. Çörəyi ağzına yiyir. Odur ki, sənə deyirəm, İlham Əliyev.
uşaq bunların verginə. İlham Əliyev, sənə deyirəm, ay İlham Əliyev, sənin bu koronavirus var ha. O nə apardın, o mübarizə yerə girsin İlham Əliyev. Sənin o apardın, o mübarizənin nədən ibarət olduğunu mən yaxşı bilirəm. Mən onu yaxşı bilirəm. Qızım götür bunu. Onu yaxşı bilirəm İlham Əliyev. Bir də gözü istəyirəm. Onun nədən ibarət olduğunu İlham Əliyev mən yaxşı bilirəm. Sən uşaq pullarını ver. Uşaq pullarını ver İlham Əliyev. Vay İlham Əliyev. Ha bu kutkanı görsən İlham Əliyev. Görsən? Ha? Gördüyün bu uşağı görsən İlham Əliyev. Bu uşağı ay İlham Əliyev mən dönə dönə deyirəm sənə. Yaxşı insanlar sağ olsun. Onların yəni verdiyi pal-paltar var. Bax onunla saxlayır. Onunla böyüdürəm İlham Əliyev. Bildin? Bilirəm mən bu sözlərim sənə bu elə belə bu gülməli gəlir. Sənə yəni bu elə belə nağıl kimi gəlir. Çünki sən belə şeylərin olduğunu bilməzsən. Bilməzsən sən belə şeyləri. Bildin? Çünki sən belə şeyləri görməmisən. Sən ancaq oğurlu, talamaq, nə bilim, asmaq, kəsmək, yandırmaq. Sən gözə olsa belə şey görmüsən. Çünki sən atan Heydər Əliyev siyasi kursunu davamlısın axı. Bildin? Ona görə sənə deyirəm İlham Əliyev. Uşaq pullarını verəcəksən İlham Əliyev. Koronavirusla mübarizə ver İlham Əliyev. Onu get saxla özvə. Bildin? Uşaq pullarını ver İlham Əliyev. Qazı, işçinin qiyməti aşağısa İlham Əliyev. Bildin? İndi hələlik bax tələbim budur İlham Əliyev. Sənə deyirəm. İlham Əliyev. Bu çıxışlarım var ha. Onu bəki bula sən kiməyəcək. İlham Əliyev, sən məni həbs eləyəcəksən. Sən məni vurub öldürəcəksən İlham Əliyev. Başa düşdün? Vurub öldürəcəksən. Ondan sonra İlham Əliyev. Yəni mən susacam. Bildin? Və bir də sizə bir söz deyim. İlham Əliyev, sən də eşit, sənin ətrafını da eşitsin. Sənə işdən, səni idarənin ermənilə kürtə də eşitsinlər. Əgər məni hər hansı bir xəstəliyə yoxdurmaq istəyirsinizsə, gəlin elə tutun aparın, aparın salın bir xəstə adamın yanına. Qoy orada mən hər hansı bir xəstəliyə yoluxum ölüm, bildiniz? Əgər belə bir fikriniz varsa, bunu edeyim. Ha. Yəni, mən dayandığım yerdə, nə bilim, orada, burada, haradasa da, bir hansı bir xəstə adamı gəlib, mənim yanımda dayandırır, nə bilim, onu qəsdən onu mənimlə danışdırmayın. Bildiniz? Mən yaxşı bilirəm nə var, nə yox. Yaxşı bilirəm. O göndərdiyi adamlar var, onları da tanıyıram, kimdir onlar. Ha. Gəlir biri, nə bilim, məndən adres soruşur, bilirəm nə soruşur, nə edir. Ha. Heç olaraq, mən cavab verir, üzüm çöyürəm, çıxıb gedirəm o anı. Çünki bilirəm nə var, nə yox. Arzu nə deyirəm ki, yəni sizin adamlarınız, İlham Əliyev, eşidin, bilin. Sizin adamlarınız onu bilin. Onları baxışlarından tanıyıram. Onları elə hərəkətlərindən bilinir ki, onlar kimdir. Davranışından bilinir ki, kimdir. Gəlişindən bilinir, başa düşürsünüz. Onlar ağızlarını açan kimi açmaqdır. Yəni onlar görünürlər ki, yəni ki, bu kimdir, bunlar nə yolun yolusu. Ha, yəni hava yeri özü öldürmür. Məni hər hansı bir xəstəliyə yoxdurub öldürmək istəmirsiniz məni? Ha? Bunu eləmək istəmirsiniz? Gəlin də, gəlin cəsarətli olun. Gəlin götürün aparın, salın bir dənə bir xəstə adamın yanına, bir otağa. Ha, qoy orada 10 da xəstəlik mənə keçsin, yıxılım ölüm. Bildiniz? Mənə heç fərqi yoxdur. Siz mənim cismimi xəstələndirə bilərsiniz, İlham Əliyev. Amma ruhumu həyatı boyu xəstələndirə bilməzsiniz. Bildiniz? Özünüzün ruhunuz xəstədir, elə bir ham elədi. Və ya siz deyilə hamının ruhu elə olsun. Xeyr, hamı sizin kimi olmayacaq İlham Əliyev. Onu bilin. Başa düşdünüz? Və ayrıca olaraq bu xəstəliklə bağlı bir dənə söz deyim sizə. Sən koronavirusla mübarizə aparsın, ha İlham Əliyev. Qoy elə bunu da deyim, yadıma düşdü. Deməli, Binə qəsəbəsində, Tubzon deyə bir yer var orada, Tubzon. Vərəm dispanseri, yəni həbsxananın dispanseridir. İlham Əliyev şərrib həbsxanaya atdığın insanı aparıb şərrədin azmış kimi aparıb onu atsan o binə tubuzun həbsxanasına, xəstəxanasına, vərəm dispanserinə. Ki orada o xəstəliklə yoluxsun, ölsün. Hələ bu azmış kimi İlham Əliyev həmin insanları orada bir dənə turbaya bağlısı turbaya. Birini aşağıda, birini də üstdə. Bir-birlərinin təbii ehtiyacları var İlham Əliyev. Təbii ehtiyac bilsən nə deməkdir İlham Əliyev, ha? Deyirəm, bəlkə bilməzsən, he? Yəni, o turbaya bağladığınız o insan, yəni, bu tuvaletə getməlidir, düzdür mü? Bu insandır. Bu tuvaletə getməsi mümkündür, öyle. O
Durmayı onu bağlıyorsunuz. O insan tuvalete gidə bilmir. Orada bir-birlerinin həmin o təbii ehtiyaclarını İlham Əliyev o bir-birinin üzərinə edilir orada. Sən hələ birinci bu xasiyyətləri bir yığışdır İlham Əliyev. Ondan sonra gəlib sən koronavirusun mübarizə apararsan. Qoy bunu da deyim sən biləsən. Neyse, sənin hələ görüşlərin çox olur İlham Əliyev. Necə ki sən məni vurub öldürməmsən. Necə ki hələ ki mən sağam İlham Əliyev. Bu çıxışa davam edəcək. Bildin? Uşaq pullarını verəcəksən İlham Əliyev. Uşaq pullarını verəcəksən. Qazın, suyun, işığın qiymətini aşağı salacaq İlham Əliyev. Burada düşdün. İlham Əliyev insan yaşar üçün lazım olanlar varsa onların hamısı qiymətini aşağı salacaqsan. Bunu beləcə bilmiş ol. Sən bu ölkədə bu millətə qarşı hər hansı bir yaxşılıq elə bilməsən də amma ən azından bilin ki bu qiymətləri aşağı sala bilərsən. Çünki bütün bu bahalaşmanın qabağında bahalaşmanın bir dənə səbəbi var İlham Əliyev. O da sənin piramidan olan korrupsiyadır. Sənin hobbin olan o rüşvətdir. Bildiyin monopoliyadır. Bunları yığışdırmalısın, qutardı getdi. Sonra o ayrıca olaraq o eşitmişəm ki, bəziləri çıxıb deyir ki, hər ailəyə nə uşaq pulu verirsə, bu nə qədər pul eləyir və s. axır. Uşaq pulunu necə vermiyorlar və s. axır. Beləncə danışanlar var. Və bir də o səmimi insanlar var ki, onlar mənə deyirlər ki, nə deyir, səni örgədirlər, səni başı peyləyirlər, nə bilim, səni əli kərimli örgədir və s. axır, belə deyirlər. Onlara da indi növbəti çıxışımda Allah qoysa, Allah salamat çıxarsın, sağ qalsın, onlara da bir ayrıca cavab verəcəm Allahın köməklə. Oldu, sağ olun, salamat qalın.